Ermənistanın birinci prezidenti Levon Terpetrasyan xalqa müraciət edib, bildirib ki, vətəndaş müharibəsindən qaçmaq və bütün məsələləri yalnız konstitusiya yolu ilə həll etmək lazımdır. Petrasyanın sözlərinə görə yalnız bu yolla böhranlı vəziyyətdən çıxmaq olar. Vətəndaş müharibəsi həm Qarabağ, həm Ermənistan, həm də bütün ermənilər üçün dəhşətli bir hadisə olar deyə Ermənistanın birinci prezidenti qeyd edib.